Salamlar. Bu gün yeni dim kitabında olan tapşırıqların cavabını deyəcəm. Videoya keçməzdən əvvəl kanala abunə olub like atmağı unutmayın. Gəlin baxaq tapşırıqlarımıza. 1-də deyir, e, hekayədən nədən danışılır? E, Burda D bəndi olacaq. Hekayədə Hilitovun da tətilindən danışılır. E, baxaq digər bəndlərə. A e, Sandra friends Sandra'nın dostları B badminton oynamaq C gündəlik məhsullar e, ən əsas D ən əsas D oyun gəlir yəni burada cavab D bəndə olacaq Baxaq gəlin baxaq 2-yə e, cümləni tamamlayacağıq Sandra played badminton Sandra e, Barbitonu oynayırdı. Harda oynadığını yazacağıq. Portoğalca D bəndidir. E, gəlin baxaq digər bəndlərə. Inze Sport Center. E idman, yəni idman mər mərkəzində yox. Hətta library, library e, kitabxanada da oynamırdı. E, mağazada da oynamırdı itvam met ansasında oynayırdı. Digərində isə small, yəni kiçik sözünün əks mənasını tapacağıq. Təbii ki də big olacaq, böyük, yəni. 5-də nöqtələri yerini tamamlayacağıq. Burada olacaq B bəndi. B bəndi yəni almaq deməkdir. Biz biz meyvələri marketdən al alırıq. Digər bəndlər uyğun gəlməyəcək. Gəlin keçək o biri səhifəyə. Gəlin baxaq 6-ya. Burada ə, şəkillərin çəkməyi ilə uşaqların orada nə etdiyi haqqında yazacağıq. Yəni Sandra nə etdi haqqında. Birincisində ə, Sandra günəşlənir. Günəşlənmək sunbathing olduğu üçün Sandra is sunbathing olacaq. İkincidə e, badminton oynayırlar. Sandra and her cousin play badminton. Sonuncu da isə Sandra e, göldə, yəni üzür. Sandra is swimming olacaq. 7-də 7-də e, uşaqların yəni etimad meydançasında nə etdiklərini soruşur. Onlar etimad meydançasında badminton oynayırdılar. İngiliscədə The children played badminton on their playground olacaq. 8sə true false ə, misaldır. Helton is a big please. Xeyr, bu səhvdir. Ə, əksinə keçiyi idi. İçində deyir ki ə, supermarket 3 təlidir. Bəli, doğrudur. Hiltovunda f Bəli, Hiltovunda zavod var deyir. Xeyr, səhvdir bu da. Sandra market anası ilə gedirdi. Xeyr, bu da səhvdir. Binanəsi ilə gedirdi. Onlar gün dəyiş məhsullar marketdən alırdılar, doğru. Sandra şəhəri xoşlaydı. Bu da doğrudur, çox xoşlaydı. 9-da xətlə birləşdirməliyik ə beşinə də nümunə verilib. Məsələn, Sandra yay tətilində hara getmişdi? Hiltona getmişdi. 2-yə baxaq. Ə, uşaqlar isti havalarda hara gedirlər? To the river. Ə, yəni gölə gediblər, göldüzməyə. Bu dəyi olacaq. What game did the children play in the playground? Uşaqlar İdman meydançasında nə oynayırdılar? Badminton oynayırdılar. No menin librarys RZ in Holton. Holton. E, kitabxana e, neçə dənə idi Holtonda? Bu da C-yə olacaq. 2 dənə idi. Tapşırıq onu da deyir ki, e, yay tətilisi haqqında yazacaqsınız, məsələn Ya tətilimdə Qobustanə getdim, Kənddə nənəm dilə getdim, Bakıda qalmağa getdim və s. harə getmisinizsə yazın. Gəlin keçək B variantına. Ə, mətində nə haqqında danışılırdı? Danışılırdı iki dostdan danışılırdı. A bəndi olacaq. Ə, nöqtələrin yanına nə yazılacaq? D bəndi. In a hospital. Kati ən xəstəxanada həkim işləyirdi 3də akira is fond of playing baseball akira baseball oynayırdı yəni taty enjoys cooking olacaq 4də də katsien yemək bişirməyə xoşlayırdı sevimli məşğuliyyəti idi ə, 5-də 5-də C bəndi olacaq. What does Katy do? Katy nə edirdi? A bəndində olmayacaq. Gəlin e, keçək növbəti səhifəyə. Gəlin baxaq 6-ya. Boşluqların yerinə uyğun sözü yazmalıyıq burada. E, burada olacaq tent, yəni düşərgə. Acra və Katy şəhərkədə qalırdılar. Buradandan da yazıp tent. Bəli, keçək 2-yə. Aquer aquesto karate, akira karatey gətirdi. Kat's hobby is cooking. Kat'in e, məşğuliyyəti ə yemək bişirməyi idi. Xoşladığı. Yəni yemək bişirməyi xoşlayırdı. Akira Box as a English teacher. Ə, akira ingil ingilis müəlliməsi idi. Keçək. Baxaq 7-yə. 7-də deyir ki, Katie və Akira harada görüşdülər? Katie and Akira met 7. Samet Samet c Kati və Opera yay düşərgəsində görüşmüşdülər. 8. Ə, doğru və yanlış yazacağıq burada. Akira lives in England. False. Chichi İngil İngiltərədə yaşayırdı, amma Akira Yaponiyada yaşayır. Buna görə false olacaq. She goes met friends at a hospital. E, o e, xəstəxanada dostlaşdı, yəni. False. E, onlar yay düşərgəsində dostlaşmışdılar. Akira goes in for baseball. Akira baseball oynamğa gedir. E, Baseballa gedirdi. True. Doğrudur. The girls like to talk on the internet. Qızlar bir-birlə, bir-birləri ilə internetdə yazışmaq sevirdilər, yəni true olacaq. Cat's hobby is karate. Ketdin, ketdi karate xoşlardı. Xeyr, Akira xoşlardı. Bu da səhv. 9-cu tapşırıqda ardıcıllıq belə olacaq ki 3 7 5 8 10 9 1 2 4 6 olacaq. Tapşırıq nömrə 10. Ə boş vaxtlarınızda nə etdiyinizi yazacaqsınız. Məsələn, televizor izləmək, oyun oynamaq, ə, çöl, ə, yəni çöldə oyun oynamaq şəkil çəkmək, kitab oxumaq və s. kimi məşğuliyyətlərinizi yaza bilərsiz. Keçək C variantına. Baxaq C variantına. E, burada mətində əsas nəyindən danışılır? B bəndi olacaq. E, onlar öz gəncliklərinə ev düzəldirdilər buna görə b b anda olacaq. E, to build yəni tikmək sözünün sinonimi tapacaq. to make olacaq. O da düzəltmək deməkdir. Burada da d bəndi olacaq. Üçdə olacaq c bəndi. 4-cü tapşırıqda a bəndi. 5-də b. Altdə isə mətndən sözlər seçməliyik bu rətn nümunə yazılıb. Sət e, başqa mətnlərdə verilənlərdən, məsələn, worker tət və konfessət sözləri mətində yazılıb son cümlədə. E, onları yazarsınız. 7-ci tapşırıqda Bob and Lucky isə 50 mikrom. Onlar eee qonaq otağında işləydilər. 8-də isə true false-du. 1-də false, 2-də false, 3-də true, 4-də isə true. 9-da antonimlər tapacağıq. E, 1-ə C, 2-yə A, 3-ə D yazın. Onda isə Mət. Uşaqlar niyə üzülmüşlər? O haqqdadır. Bunu da şərhlərdə qeyd edəcəm.